Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Aziz Müslümanlar, amınızı eləcə də özünü Allah'tan qorxmağa nəsiyyət edirəm. Qardaşlar sual verirlər ki, oruç tutan icam etdirə bilərmi? Hicam edildikdə müalicə məqsədi ilə həcəmət, yəni banka qoymaq vasitəsilə bədəndən qan aldırmaq nəzərdə tutulur. Oruclu ikən qan aldırmağın caiz olub-olmaması barədə isə alimlər ixtilaf etmişlər. Cümhur, yəni alimlərin əksəriyyəti, Hənəfilər, Maliklər, Şafilər və onların rəyində olan alimlər qan aldırmağın orucu batil etmədiyini, lakin məkruh sayıldığını, yəni bəyənilmədiyini demişlər. Məkruh olma səbəbini də belə izah etmişlər ki, qan aldırmaq bədəni zəiflədir. Elə buna görə də yaxşı olar ki, orucu olan adam qan aldırmasın. Hər yəh qan aldırmışdırsa, bu onun orucunu pozmur. Onlar bu rəyi bir neçə dəlillə əsaslandırmışlar. Birincisi, İmam Buxari və Müslimin səhihlərində rəvayət edilmiş hədisdir. Həmin hədisdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm oruclu ikən qan aldırmışdır. Bundan sonra orucunu pozması barədə isə heç bir hədis rəvayət edilməyib. İkinci dəlil, İmam Buxarinin səhihində rəvayət edilir. Həmin rəvayətdə xəbər verilir ki, Ənəs ibn Malik radiyallahu anhdan soruşdular. Siz sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründə oruclu ikən qan aldırmağı məkruh hesab edirdinizmi? Ənəs ibn Malik radiyallahu anh dedi, xeyr, bunu məkruh hesab etməzdik. Yalnız bədənin zəifləməsi müstəsna idi. Alimlər bu hədisə əsasən deyirlər ki, əgər qan aldırmaq bədəni zəiflətməzsə, o halda adam orucunu davam etməlidir. Üçüncü dəlilləri də budur ki, bir çox sahabələr oruclu ikən qan aldırardılar. Həmbəli məzhəbinə görə isə icam etmək orucu pozur. Dəlilləri də bu mövzuda rəvayət edilmiş məşhur hədisdir. Hədisdə deyilir ki, qan alanın da, aldıranın da orucu pozulur. Bu hədisi İmam Əhməd, Əbu Davud, Nəsai, İbn-i Məcə, rahiməhumullah, rəvayət etmişlər. İmam Buxari, İbn-i Qeyyim, Nəvavi, Albani və başqaları, rahiməhumullah, onun səhih olduğunu demişdir. Burada biz Peyğəmbər sallallahu aleyhi və sələmin etdiyi əməllə, dediyi söz arasında zahirən uyğunsuzluq görürük. Həmbəllər Peyğəmbər sallallahu aleyhi və səlləmin buyruğunun etdiyi əməldən daha üstün olduğunu qəbul edərək icamənin orucu pozduğunu deyirlər. Cümhur isə onun tam əksini deyir. Onların rəyincə əslində qan aldırma orucu pozsa da Peyğəmbər sallallahu aleyhi və səlləmin oruclu ikən qan aldırması bu əməlin icazəli olmasına dəlalət edir. Bunu da İmam Nəsai və İbn Xüzeymənin rəvayət etdiyi hədislə əsaslandırmışlar. Həmin hədisdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm oruc tutan adamın qan aldırmasına rüsxət vermişdir. Hədisdə zikr edilən rüsxət vermişdir kəlməsi dəlildir ki, oruclu adamın qan aldırması əvvəlcə qadağan edilmiş, sonra buna icazə verilmişdir. Buna dair ayrıca bir hədis də rəvayət edilib. Bu hədisi Dəraqutni rəvayət etmişdir. Həmin hədisdə xəbər verilir ki, Ənəs ibn Malik radiyallahu anh demişdir. İlk əvvəl oruc tutan adamın qan aldırması məkruh hesab edilirdi.
Çünkü bir defa Cafer bin Ebu Talib radıyallahu anh oruzlu iken kan aldırdı. Peygamber sallallahu aleyhi ve sellem de onun kan aldırdığını gördükte dedi. Kan alanın da aldıranın da orucu pozulur. Lakin bir müddet sonra Peygamber sallallahu aleyhi ve sellem oruç tutan adamın kan aldırmasına rüsxat verdi. Darakutni bu hadisi rivayet ettikten sonra bu hadisin isnadındaki ravilerin hamısı etibarlı ravilerdir demiştir. Hele buna göre de ekser alimler oruç tutan adamın kan aldırmasının orucu pozmadığını demişler. Çünkü Peygamber sallallahu aleyhi ve sellem sonradan buna ruhsat vermiştir. Hicamenin orucu pozduğunu diyen alimler bunu bedenin zayıflamasıyla esaslandırırlar. Lakin bu zayıf esasdır. Böyle ki oruç tutan adam başka sebeplerden dolayı bedeni zayıfladıkça orucunu pozmur. Mesela adam oruçlu iken ümre ziyaretini yerine getirirken veya başka işten ötürü kilometrelerle mesafeni kat edir. Ve tabii ki bedeni zayıflayır. Lakin buna göre hiçbir alim ona orucunu as demir. Halbuki bu kan aldırmadan da çox adamı heydən salır. Yaxud mesela çörek pişiren adam oruçlu iken tendirin karşısında durup uzun müddet ter tökür. Ve tabii ki yorulup elden düşür. Lakin buna göre hiçbir alim ona demir ki orucunu aç. Demek oruçlu iken kan aldırma orucu pozmur. Sadece bedeni zayıflettiğine göre mekruh sayılır. Racih olan rey de budur ki kan aldırmak orucu pozmur. Lakin bu ihtilafdan çıkmak için alimler kan aldırmak isteyen adama bunu etmemeyi məsləhət görürler. Lakin kim artık kan aldırmıştırsa ona orucunu pozmamağı devam etmeyi buyururlar. Allah'tan isteğimiz budur ki hakkı hak olarak bize göstersin ve bizi hak yola yönetsin. Batili de batil olarak bize göstersin ve bizi ondan uzak etsin. Subhanakallahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve etubu ileyk.